Qızılca yoluxma hallarının sürətlə artımını, eləcə də xəstəxanalarda yoluxmuş uşaqların olmasını nəzərə alaraq, Rumuniyanın Səhiyyə Nazirliyi 9 yaşlı uşaqların peyvənd olunmasının mümkünlüyünü təmin etmək üçün milli qızılca epidemiyası elan edib, Rumuniya Səhiyyə Nazirliyinin məlumatında qeyd olunur. Hazırda Rumuniyada 41 əyalətdən 29-unda 2000-ə yaxın qızılca yoluxma faktı qeydə alınıb. Rumuniya Səhiyyə Nazirliyi ölkədə uşaqların 78%-nin peyvəndin ilk dozasını, peyvənd olunmaq hüququ olan uşaqların 62%-nin isə 2 doza əbu etdiyini bildirib. Nazirlik həmçinin diqqətə çatdırıb ki, onun il arzında Rumuniyada peyvənd olunan uşaqların sayında azalma müşahidə olunmur.